Herkese salam, kanalıma hoş geldiniz. Müğənnə Aysun İsmailova sosial media hesabından həyat yoldaşıyla yeni fotolarını paylaşıb. Paylaşımına isə bu sözləri qeyd edib. Şəxsi həyatımla gündəmə gəlmək istəmirdim. Bir neçə ay öncə ailə həyatı qurmağıma baxmayaraq paylaşım etməmişdim. Lakin kommentariya və direktdə çoxlu sayda sual daxil olduğundan bu xoşbəxtliyimi bütün sevənlərimlə Sevgililər günündə bölüşmək istədim. Xoşbəxtlik sakitliyi sevirik. Allah bütün sevənləri xoşbəxt etsin deyə qeyd edib. Sözü gedən fotoları təqdim edirəm. Buyurun izləyin, kanalımı izləmədə qalın.